Gelsin danışın. Size bile imkan verin. Çünkü mikrofonu götürmeyeceği oradan danışın. Koy gelsin danışın. Var mı danışın? Yok, biz gene geçirelim. Yol verin kestinler. Yani biraz sesini açabilirsiniz. Biraz arttan getirin. Beni idareciliği oğlum mu? İdareciliği oğlum. Şimdi bu oğlum için aktarmanın yeri yok. Biz anca meselemizi halledemeyiz. Bana bak verin görüşün. Sahipkarın elinde okulu vermek mi istiyorsun? Sahipkarın yüzüne bile anlayayım mı? Kedim görüşümle diyelim sahipkarlar. Sahipkarın bina yanıp hemen rahatsız. Bu da kullanacağız. Vallahi biz vaziyetteyiz. Aras benim. Bizim biz günümüzü bilirsen atar. Biz vaziyette bilirsen. Bir bak verin. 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 Bir bak burada kimse öldürmüş hem benim diye. Kim gelip de kuduğu basmamış abi. Hamını yıktım dedim sahipkarlar. Düğünden sonra vergi'nin kanunları değişti. Bütün hamı işe kabul olunmalıydı. Hamı afsiyanlı. Vergisini de vermez. Hamıyla sohbet edersin. Benim vergisi de baktığımda benim. Bilmiyorum ben neyim ben derdimi. Açıp kapımı bölüşmüşüm hamıyla. Arendanın 3 aylık toplasınlar bizim kulağımız. Hep esas yapacaklar. Aprel ayında hamı tezemal vurmuştu. Hamı tezemal vurmuştu. Üste yanmadı. Ben ticaretin içinde olan adamım. Ben bunu yaşadım. Sezon gelen baktı. Adam öyle bir şey dizin koyup yere. Ben buna başa düşürüm. Görmedim. Öyle bir. Dizin koyup yere. Gülüm. Öyle bir. Biz sizden birbirimizi dinleyeceğizse, sakinle bir kulak asa, sual verin yerinde. Kaş edirəm bir-biri olsun da, yoxsa hərə bir tərəfdən danışanda ağız deyəndə qulaq eşitmir. Kaş edirəm sizdən. İndi gəlsin, Araz müəllimini çatır bu dəqiqə. O, indi belə əməliyyat saydı, oradan durub gəlib bura. Gəlib, xaricdə edir. Gəlib bura, sizlə söhbətə. İndi gəlib, çatırır. Amma kaş edirəm dinləyəcəyimizdir. Yəni bu problemlə çalışaq ki, normal vəziyyətdə, rahat bir şəkildə bir-birimizə elə olsun ki, sizə də xeyir olsun, nəsə bu işlər. Bu proseslərdən, bu çətinliklərdən çıxa bilər. Biz bura gəlməyimizin səbəbi, sizlə burada görüşməyimizin səbəbi odur. Xahiş edirəm, amma dinləyək. Hərə bir tərəfdən danışmaq. Yoxma, döyməyəcək. Qorxun. Döydük. Oradan. Gələndən sonra tamamilə alıb şey olub, onu da bizə biz dərk eləməyə başladı ki, biz dükanlarımızı itirdik. Dükanlarımızı itirdik, pulumuzu itirdik, malımızı itirdik. Yəni özümüzü itirdik. 200 min. Yəni bir gəlinlik dükanları işlədənlərin 150, 200. Hamısı yandı. Allah kömək olsun. Allah hamıya kömək olsun. Bir tək biz deyilik. İnşallah, inşallah. Bir dənə umud yerim mənim İlham Əliyevdir, Mehriban xanımdır. Başqa mənim ümid yerim yoxdur. Bunlar boş-boş burada danışanlar, boş-boş vəz-vəz eləyənlərdir. Onlar deyil. Ancaq bizə kömək eləyən barmağını bir dəfə qaldırsın, kifayətdir.
kim de deyir yalandan ki bu ne bileyim təxribatdır bu bilir. Hamısı boş şeydir. Hamısı boş şeydir. Gəlsin yəsi çıxsın obyektinə. Dövlət nəzərə saxlamayacaq ki orada yanğın oldu yoxsa yanğın olmadı. Ona görə hər şeyi də onun bunun başına atmaq lazımdır. Obyekt gəlsin özü cavab verməli. Dövlət əslində belə qalanda cavab verməli. Sadəcə dövlət araşdırsın. Dövlət araşdırsın ki vergilər hara gedib, kimin cibinə gedib, gətirsin bizim pullarımızı versin. Başqa deyəcəyim şey, bir dənə İlham Əliyev bizi eşitsin, bizlərə yazdığı gəlsin. Mənim 3 uşağım var. Cəmaatın 2 uşağı var. Bayram gündür, mart gündür. Biz bir elə çəkmir. Biz hamımız bu dəqiqə hamı əlindəki olan pulunu yığıb mala yatırıb. Hamının da paltarı təzə, bütün mallar təzə. 5 satan təzə 5 gətirib, ayaqqabı satan siz ona görə ayaqqabı gətirib, sumka gətirib. Gəlinliklər də həmçinin hamı sıfırda, heç nə. Asfalt ona görə hamımız olmuşuq bacı qardaş burada. Tanıdıq, tanımadıq, hamı bir-biri ilə ünsiyyət qurur ki, neyniyə, nə tər eləyək. İnşallah Allah böyükdür. Göydə Allah, yerdə İlham Əliyev, Mehriban xanım bizə kömək eləyər. Bir dənə onlar, bir dənə ona güvənirəm ki, İlham Əliyev, Mehriban xanım Əliyev. Başqa hamısı yalandır, bunlar hamısı bozduqdur. Bozduqdur bunlar, bozduq. Parkı da aldılar, səhv elədilər. Parkı da aldılar. Parkı da aldılar? Parkı da aldılar. Niyə? Gel. Gel.